Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2014-cü il 14 yanvar tarixli 4 nömrəli qərarı ilə təsdiq edilən malların daxildə emal xüsusi gömrük proseduru altında yerləşdirilməsi qaydalarının 5.1-ci maddəsinə əsasən gömrük orqanının daxildə emal xüsusi gömrük proseduruna nəzarəti həyata keçirmə imkanı olduqda və icazənin verilməsi yerli istehsalçıların mühüm maraqlarına mənfi təsir göstərmədikdə malların daxildə emal xüsusi gömrük proseduru altında yerləşdirilməsinə icazə verilir.